Dəyərli izləyicilər, bu gün sizə Masazır qəsəbəsində çox təcili olaraq satılan Cantəpədə, Cantəpənin ən ideal yerində, yerləşmə yeri çox ideal, 142-yə çox yaxın bir məsafədə Kupçalı həyət evimizlə tanış edirik. Evimiz şəxsi tikili bir həyət evidir. Fundamentallı bir evdir. İllərin tikilisidir. 3 sot torpaq sahəsində inşa olunub, dəyərli izləyicilər. Ondan əlavə bu hissədə 4 sot torpaq sahəsi də var. Ümumi 7 sotda və 3 sotda da satılır, fərqli qiymətlərdir. İrəliləyən dəqiqələrdə qiymətləri sizinlə bölüşəcəm. Bu formada xarici görkəmi var evimizin. Burada bağ hissəsi nəzərdə tutulub. Keçirik evimizin podval hissəsinə. Bu formada belə bir podvalımız var, hündürdür. Yəni buranı işıqlar texniki səbəblərə görə yanmır. Yəni buraları hamı ağardıb, əlavə əşyalarınızı rahat şəkildə yerləşdirə bilərsiniz. Gördüyünüz kimi izolyasiya olunub. Evimiz illərin tikilisidir. Kuru qoşa kubiklə inşa olunub, fundamentallı bir evdir. Həqiqətən çox ideal bir təklifdir. Həmişə şəxsi ev axtarırsınız, yəni olmur. Ancaq indi hal-hazırda bu variantı sizlər üçün çəkib təqdim eləyirik. Təcili olaraq satılır, yeni çıxıb satışa. Evin bu hissəsində də belə bir yer var. Gördüyünüz kimi və bu formada evimizin yan hissələrində də yer saxlanılıb. Evimiz Cantəpə ərazisində 142-yə yaxın bir məsafədə yerləşir. Qalxırıq əsas yaşayış sahəsi ilə sizləri tanış eləyək. Burada evimizə daxil olduqda mətbəx, studiya qarşılayır bizi. Kondisionerinə kimi var. Evdə nə görürsüz, hər biri qalır. Bu formada belə bir mətbəx studiyadır. Otaqlar böyükdür. Geniş bir evdir həqiqətən. Belə bir geniş yataq otağı bu hissədə. Burada digər geniş yataq otağımız. Burada isə sonuncu yataq otağımız yerləşir. Və sonda təqdim edirəm evimizin hamam otağın. Hamam otağımız tam təchizatdır. Dəyərli izləyicilər, ətraflı məlumat üçün 070 653 83 53 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Evimizin həmən torpaq sahəsini göstərim sizlərə hardadır. Bax, gördüyünüz bu hissə evimizə aid edilib də verilə bilər. Deməli 3 sot torpaq sahəsində təklif olunur. 98 min manata təcili olaraq satılır. 7 sot torpaq sahəsində isə 155 min manata təklif olunur. Ətraflı məlumat üçün 070 653 83 53. Təşəkkürlər.